Gəncədə məktəblilər arasında düşən mübahisə qanla bitib. Belə ki, 9-cu sinif şagirdi olan iki qızdan biri digərini bıçaqlayıb. Hadisə saat 12 radələrində Molla Pənah Vaqif adına 8 nömrəli tam orta məktəbdə qeydə alınıb. Xəsarət alan məktəbli dərhal Gəncə şəhərində yerləşən özəl xəstəxanalardan birinə yerləşdirilib. Hazırda onun vəziyyəti orta ağırdır. Məktəb rəhbərinin məlumatına görə, deməli, iki sinif yoldaşı biri digərinə xəsarət yetirmişdi. Hələlik tam məlumat yoxdur ki, xəsarət bıçaq və yaxud digər vasitə ilə yetirilib. Şagirdimiz dərhal xəstəxanaya yerləşdirilib, özəl xəstəxanaya yerləşdirilib və müvafiq deməli, yardım göstərilir. Məlumata görə həyatı təhlükəsi yoxdur və həkimlərin diqqət və qayğısındadır hal-hazırda. Fürsətdən istifadə edib biz məktəbimizə də Allahdan şəfa diləyirik ki, tezliklə sağalsın və dərsə davam eləsin. Biz nadir uşaqlı məktəb direktoruyuq. Məktəb rəhbərinin məlumatına görə bəli, xəsarət törədən uşaq nadir uşaq olub, dəfələrlə onunla profilaktik söhbətlər aparılmışdır. Görürsən, oldu ki, hələlik belə deyək də profilaktik tədbirlərimiz nəticə verməmiş və uşaq bəli. Bizdə olan məlumata görə valideynlərlə də dəfələrlə söhbət aparılıb, uşaqla da dəfələrlə söhbət aparılmışdır. Hadisə yerinə hüquq mühafizə orqanı əməkdaşları cəlb olunub. Artıq insidentin təfərrüatları araşdırılır. Mirqəmər Məsimova, İlham Məmmədov, Səs TV, Gəncə.